Milli Elmlər Akademiyasının Təbiət Tarixi Muzeyinin direktoru Tariyel Heybətovun sözlərinə görə, Arpaçay ətrafında pəncə üzgəcli balıqlar da aşkar edilib. Bu canlılar Devon dövründə, Paleozoy erasının başlanğıcından etibarən 4-cü geoloji dövrdə mövcud olan okeanda yaşayıblar. Tariyel Heybətov əlavə olaraq bildirib ki, geoloji araşdırmalar zamanı məlum olub ki, ərazilərimizin böyük hissəsi bugün mövcud olmayan okeanın dibində yerləşib. Devon dövründə bariyoxopadların inkişafı geniş vüsət alıb. Bundan əlavə, həmin dövrdə qanyatitlər, klimeniyalar, mərcanlar, astrakadlar, konodantlar, molyuskalar, foraminferlər, nəhəng xərçəngə bənzərlər və balıqların bütün sinifləri də geniş yayılıb. Sonradan suda qurda yaşayanlar meydana gəlib. Bundan başqa, geoloji araşdırmalar təsdiq edir ki, bu ərazilərdə nəhəng balinalarda mövcud olub. Bugün geoloji qazıntılar zamanı aşkar olunan nəhəng su canlılarının qalıqları Təbiət Tarixi Muzeyində qorunub saxlanılır. Muzeyin eksponatları arasında nəhəng dişli quşlar da var. Muzeyin direktoru qeyd edib ki, bu canlıların qalıqları Arpaçay ətrafında tapılıb. Bioloji xüsusiyyətlərinə görə dişli quşun okean canlıları ilə qidalandığı ehtimal olunur.